Naxçıvan Muxtar Respublikası Fövqəladə Hallar Nazirliyinin təşkilatçılığı ilə Akademik Həsən Əliyev adına Zəngəzur Milli Parkında qar uçqunu zamanı axtarış, xilas etmə işlərinin təşkili mövzusunda təlim keçirilib. Naxçıvan Muxtar Respublikası Fövqəladə Hallar, Səhiyyə, Ekologiya və Təbii Sərvətlər Nazirliklərinin, Əlahiddə Ümumqoşun Ordunun və Avtomobil Yolları Dövlət Agentliyinin canlı qüvvə və texnikalarının cəlb edildiyi təlimin keçirilməsində məqsəd fövqəladə hallarla mübarizə istiqamətində qurumlar arası qarşılıqlı fəaliyyət və idarə etmə imkanlarının genişləndirilməsi olub. Təlimdən əvvəl xilas etmə qurumlarının əməliyyat taktiki təlimə cəlb olunan texnika və avadanlıqlarına müvəqqəti salınmış çadır şəhərciyinə baxış keçirilib. Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri Əlahiddə Ümumqoşun Ordunun müvafiq bölmələri ilə birgə mürəkkəb relyefli dağlıq ərazidə əlverişsiz hava şəraitində şərti axtarış xilas etmə işləri aparıb, qar uçqunu altında qalan zərər çəkmişlərin xilas etmə avadanlıqlarından istifadə olunmaqla axtarışını aparıb, onların xilas edilərək ilkin yardımın göstərilməsi üzrə praktiki tapşırıqları yerinə yetiriblər. Eyni zamanda hadisə yerində ərazinin vizual kəşfiyyatı aparılıb, qarın sıxlığı və həcmi yoxlanılıb, şərti xilas etmə əməliyyatlarının aparılması üçün idarəetmə təşkil olunub. Avtomobil Yolları Dövlət Agentliyinin xüsusi texnikası ilə yol qardan təmizlənib. Aparılan əməliyyatlarla bağlı sözgedən qurumlar arasında fasiləsiz məlumat mübadiləsi həyata keçirilib. Təlimə ümumilikdə 160 nəfərdən ibarət şəxsi heyət və 26 texnika cəlb olunub. Uğurla keçən təlimdən sonra əldə edilən nəticələr müzakirə olunub, müvafiq tapşırıqlar verilib. Tədbirdə iştirak edən qurumların əməkdaşlarına fəxri fərmanlar təqdim olunub. Təlimin keçirilməsində əsas diqqət İlk növbədə xilasedicilərin və digər qurumlardan cəlb olunan heyətlərin ən ekstremal vəziyyətlərdə, kəskin hava şəraitində, çətin relyefli ərazilərdə qar uçqunlarının kəşfiyyatına aparılması, axtarış, xilas etmə və müxtəlif üsullarla zərər çəkənlərin təxliyəsi əməliyyatlarında xilasedicilərin dözümlülüyünə nail olundu, onların peşəkarlığının artırılmasına nail olundu və ən əsası beynəlxalq təlimlərdə qazanılan təcrübələrin qarşılıqlı tətbiq olunması ilə və xilasedicilərin peşəkarlığı, uğurlu fəaliyyəti nəticəsində qarşıya qoyulan məqsədlərə nail olundu. Röyal Kərimov, Həsən Məmmədov, Əfqan Hüseynov, NTV Xəbər.